Step over this way, please. Get out of the line. Next. Passport, please. Welcome to the United States, ma'am. Saoirse Ronan Hollywoodun diqqətini cəlb edən yeni nəslin üzvüdür. 21 yaşlı gənc qız 1950-ci illərdə İrlandiyadan Brooklynə gələn tənha mühacir qadın Elis roluna görə Oscar mükafatına nominasiya edilib. Would you dance for me? I'm not Irish. So what were you doing at an Irish dance? I really like Irish girls. Yaşının 21 olmasına baxmayaraq Saoirse artıq 20-dən çox filmə çəkilib. O, ilk dəfə Oscara 13 yaşında Atonement filmindəki roluna görə nominasiya edilmişdi. Lakin o zaman o, güclü rəqabətlə üzləşmiş və mükafatı ala bilməmişdi. Jack, listen to me. This is our chance. Brie Larson oğurlanaraq zorlanan və 5 yaşlı oğlu ilə əsarətdə qalan qadın roluna görə nominasiya edilib. Did you ever think you would be free? I hoped. Oscar mükafatına ən yaxşı aktrisa kimi nominasiya edilən 26 yaşlı Larson da 20-dən çox filmdə oynayıb. Alisa Vikander Brie Larson-dan cəmi bir yaş böyükdür. Onun karyerası Ex Machina filmindəki insana bənzər müəmmalı robot Ava rolundan sonra yüksəlməyə başlayıb. O, Oscara ikinci dərəcəli aktrisa kimi Danish Girl filmindəki Eddie Redmayne roluna görə nominasiya edilib. O, 1930-cu illərdə ilk transgenderlərdən olan şəxsin həyat yoldaşını oynayıb. Hazırda o, ən çox sevilən gənc aktrisalar arasındadır. Rooney Mara isə artıq Hollywoodda yaxşı tanınır. O, Oscara Carol filmində ikinci dərəcəli Teris roluna görə nominasiya edilib. It shouldn't be like this. I know. Therese Bellevet. Carol. Yaxşı aktrisa kateqoriyası ilə Oscara nominasiya edilən Jennifer Lawrence-i də xüsusi qeyd etmək lazımdır. 25 yaşında Hunger Games-də daxil edilməklə 20-dən çox filmə çəkilən Lawrence artıq bir dəfə Oscar alıb. Forbes jurnalının yazdığına görə o, Hollywoodun ən gəlirli aktrisalarındandır. Vaşinqtondan Nərminə Cəlal qızı, Amerikanın səsi.